Naxçıvan Dövlət Universitetində xalq artisti, Azərbaycan Respublikası Kinematografçılar İttifaqının sədri Şəfiqə Məmmədova ilə görüş keçirilib, sujetimiz var. Naxçıvan Dövlət Universitetinin Teatr və Mədəniyyətşünaslıq kafedrasının aktyor sənəti ixtisası üzrə təhsil alan tələbələri üçün təşkil olunan ustad dərsində universitetin rektoru Elbrus İsayev çıxış edib. Xalq artisti Şəfiqə Məmmədova ilə görüşün böyük əhəmiyyət kəsb etdiyini, belə dərslərin tələbələrin dünya görüşünə müsbət təsir göstərəcəyini diqqətə çatdırıb. Sonra görkəmli sənətkar Şəfiqə Məmmədova ustad dərsinə dəvət olunduğuna görə minnətdarlıq edib. Teatr sənətinin inkişafı barədə söhbət açıb. Çünkü teatr sənəti, kino sənəti mənim taliyimdir, mənim necə deyirlər, bu iki sənət düzdür, biraz xadimliklə də məşğulam, biraz yox çox. Və amma sənətlərimə qurban getməyə hazıram. Qeyd olunub ki, aktyorun obraza, onun hisslərinə yaxınlaşmasının yeganə yolu təcrübə ilə, yaxud obrazın psixoloji mahiyyətini dərk etmə cəhdi ilə deyil, hərəkətlə başlanır və hər şeydən öncə əsl ustalıq səhnədə aktyor oyununun tamaşaçı mənəviyyatına, hisslərinə toxuna bilməsidir. Ustad dərsinə yeni aktyor məktəbinin inkişaf etdirilməsi və peşəkarlıq səviyyəsinin artırılması üçün tələbələrə bir sıra tövsiyələr verilib. Ustad dərsində universitetin müəllimlərindən Tofiq Zeydov, Seyfəddin Eyvazov və Vüsal Rızayev aktyorla bağlı maraqlı xatirələri dinlənilib. Universitetin teatr və mədəniyyətşünaslıq kafedrasının müdiri Dasent Gülxarə Əhmədova tələbə teatr studiyasının fəaliyyəti və gənc aktyorların uğurlarından söhbət açıb. Şəfiqə Məmmədova Hüseyn Cavidin Xəyyam tamaşasından bir parçanı ifa edib. Gəldin də ne için pəmbə buludlar kimi axdın? Bilməm. Niyə getdin? Niyə döndün? Niyə baxdın? Şimşək kimi çaxdın da, neçin könlümü yaxdın? Bilməm, niyə getdi? Niyə döndü? Niyə baxdın? Ustad dərsində aktyor və tamaşaçı münasibətləri, müasir aktyor texnikası, kamera önündə aktyorun işi və səhnə mədəniyyətinə dair digər məsələlər də müzakirə olunub. Tələbələri maraqlandıran suallar cavablandırılıb. Sonda Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev qonağa xatirə plaketi təqdim edib. Böyük bir yol. Uğurlu bir yol, xoşbəxtlik, hər barədə xoşbəxtlik, sənətdə xoşbəxtlik, həyatda xoşbəxtlik, saadət arzulayıram. Adilə Səfərova, Toğrul Qurbanov, Nifti İbrahimov, xəbərlər.